Hörmətli izləyicilər, daha bir faydalı paylaşım ilə qarşınızdayıq. Gəlin bugün VMS ilə tanış olaq. VMS yüklərin ambara daxil olduğu andan çıxarılana qədər bütün əməliyyatlara nəzarət və idarə etmək imkan verən proqram təminatıdır. İndi isə sizə VMS-dən istifadənin əsas üstünlüklərindən danışım. VMS proqram təminatı vasitəsilə sistem üzərindən bütün ambar proseslərinə effektiv nəzarət edilməsi, İstənilən məhsul haqqında anında dəqiq məlumatın əldə edilməsi, əmək məhsullarlığının artırılması, yüklərin emalı proseslərinin sadələşdirilməsi, inventarlaşdırma zamanı sənədləşmə işlərinin azaldılması təmin edilir.